FM dalgasında ilk defa 100.5 FM Ferdi Radyo ve Kazaki Tepemi ortak giveaway'si süper hediyeler wow. iPhone X soyutucu ve televizör. Dinleyin, izleyin ve kazanın. Olsun değerli televiziya tamaşaçıları, 19.00'ı gözleyen ve bu vaxtla bizim tamaşaçılarımıza üzümü tutup söylemek istedim ki, eğlencə dolu bir 5'de 5'e bakacaksınız. Havalar isinmeye doğru gedir, yani bu demektir ki, hoş istirahat her bir kəsə arzu edirək ve hafta sonu tabii ki, kim istirahata gedir, kim artık bugünden planlaşır ki, iyun-iyul aylarında harada istirahat edəcək, tabii ki, yayınki istirahatdir. İki saatlik ise biz istirahata her birinizi dəvət edirik. Bu 5'de 5'in istirahatidir, bu 5'de 5'in eğlencesidir. Akşinin müşayetiyle, güzel bir ifa ile tabii ki giriş ettik 5'de 5'e. Akşam şovuna dəvətlidir. Kimler? Dəvət edək qonaqlarımızı. Beləliklə bir güzel hava çal. Qoçəli xoşlayır o. Bəli. Azərbaycan Respublikasının əməkdar artisti Gövhər Rızayeva gəlir. Alqışlar. Çiçək, ağ çiçəyimdən. Çox sağ ol. Yasəməni də gözəldir.
Qərənfili də gözəldir. Kala dobisi. Təşəkkür edirəm. Güllərdən başa düşürəm. Hamısı yasəmən də var burada. Kala da var, qızıl gül də var. Hər şey var. Hər şey var. Özünüz də bir çiçəksiz. Sağ ol. Solmayan əbədi. Çox sağ ol canım mənim. Çünki illərdir Gövhər xanım efirlərimizdəsiz, səhnəmizdəsiz. Həmişə də saç düzümünüzlə, imicinizlə və yaxud da ifanızla. Çox sağ ol canım. Sevilirsiniz. Kefiniz necədir? Şükürlər olsun. Şükürlər olsun. Yayda hava biraz isti olur amma. Yox, mən isti sevənəm. Hə? Soyuqdan qorxuram. Soyuq təngi nəfəs olur sizdə. Yox, damım var. İntası biraz həyəcan ki, havalar dəyişəndə. Qanın soyuqdur onda. Hə. Qanı soyuq adam, amma o qanı soyuqluqdur. Qanı soyuq, bilirsən nədir, o da toylardandır, isti soyuq. Soyuq qanlı deyilər. Bir də görsən ki, restoranda oturursan, kondisioner yanır. Toyxanada olursan, açırlar skvaznaq, adam tərriyir, bədəni çəkir, soyuqluq olur insanda. Canınıza soyuqluq var, ha? Həh, var. Hərdən o soyuqluğu nəyə çıxartmaq lazımdır? Harada dincəlmək olar? Harada dincəlmək olar? Yox, mənə elə gəlir ki, elə gözəl ifanızla onu aradan götürmüş olacaqsınız. Can, indi başlayım. Biraz sonra başlayacaqsınız. Dəvət edək digər qonağımızı. O da xoş gəlib, səfa gətirib. Aslan qıyıq göz deyək, yoxsa yox. Qıyıq, o gözü biraz yaponqadır. Mənim gözüm başqa variantıdır. Qırğız yox, qırğız nə deyək. Aslan Hüseynov gəlir, xoş gəlib, səfa gətirib. Gözəl bir ifası ilə giriş edək. Ömür sürüp gün dolana, gizlin gizlin tən dolana, uzaq gəzək gən dolana, ayrı söhbət söz olmasın. Qəm evinə işıq sala, coşub daşaq bulaq bulaq, gülüm eşkin ələ anla. Yadlar üçün göz olmasın, yandım amma için için qatarlanıb durna köçüm. O şərabdan ver, məndə için ayrı söhbət söz olmasın. Yandım amma için için qatarlanıb durna köçüm. O şərabdan ver, mən də içim, ayrı söhbət söz olmasın. Qəm süzülüb baxışınla, o niskilli naxışınla, sezdim həsrət, duydum hicran, qoy dumanın düz olmasın. Çəkilibdir yuxum ərişə, könlüm nazik, könlüm şüşə, nə mənə dərd ver, nə də nəşə. Hər nə olsa az olmasın, yandım amma için için qatarlanıb durna köçüm. O şərabdan ver, məndə için ayrı söhbət söz olmasın. Yandım amma için için qatarlanıb durna köçüm. O şərabdan ver, mən
söhbət söz olmasın. Hoş gelmişsin Aslan. Çok sağ ol, sağ ol. Sağ ol Aslan. Bu ne çok sağ olun. Bu klip, bu ne mahnı? Çok sağ olun. Mahnı demeli Nadir Azimov'un mahnısı, bestesi. Sözler Musa Vahid. Klip aranjman Özbekistan'da olunur. Olur. Hem çekik mi orada edirəm aranjmanı. Ve klip, klip de çekilip İran'da. İran'da çekilip. Kendovan kendi var. Orada, çok garip. Orada evler niye elədi qayaların içindir? Evlər... Kim tapdı oranı? Mən bir dostum var Təbrizdə, müğənnidir, Azərbaycanlıdır, İsmail adlı. O dedi. Hə, o elə dedi ki, gəl burada bir maraqlı bir Azərbaycan kimi, məncə maraq. Ya, o yerdir. Qayaların içində insanlar maralı yaşayır. İndiyə insanlar qədər yaşayır orada. Kətdir də o, balaca bir. Kəndovan deyirlər, Kəndovan. Hə, çox maraqlı. Qorxa-qorxa çəkmişsə amma kadrları. Orada bilirsiniz, yəni çox. Çünki təkrar kadrlar var idi, amma məkanlar gözəl idi. Söz var orada, o şərabdan ver. Mən də içim. O sözü ümumiyyətlə qorxa-qorxa çəkdi. Amma orada biraz ağır yerdir. Biraz o barədə biraz qəliz məsələdir. Amma məncə əsas o idi ki, o Kəndovanı göstərdi. Maraqlı bir yerdir. Rejissoru kimdir? Rejissoru Şok Studiya çəkib. Şok Studiya ola bilmir. Amma kadrlar, təkrar kadrlar çox oldu orada. Amma hə, ola bilər. Məkan çox gözəl idi. Çox gözəl. Maraqlı məkan. Maraqlı məkan. Yəqin orada işləyər. Tutsalar da işləyərdiniz qəşəng kadrları. Qorxa-qorxa işləmişsiniz. Bilirsiniz, məsələn, bir klipə baxırsan, onsuz da kadrlar təkrarlama olur. Aha. Çox vaxt. Amma maraqsız təkrarlama olur. Burada heç olmasa maraqlı təkrarlama olur. Məkan gözəl idi. Gözəl, çox maraqlı. Havası gözəl olar. Qeyri-adi bir məkan. Oranın havası gözəl olar. Havası da, yeməkləri də. Ara yaxın Ərdəbilə, Təbrizə yaxın idi. Təbrizə. Təbrizdən 1 saat yoldur. Hmm. Çox maraqlı, gözəl yer. Nə vaxtın işidir bu, neçə aydı? Bu, axırıncı mahallarından biridir. Bir 6 ay heç olmaz bəlkə də, 6 ay. 4-5 ay. Nazim qardaşımızı da dəvət edək. Nazim Pişari. Xoş gəlmişsən, Nazim. Səfa Gözəlim qəlbimlə bağlayam sənə Əziyyət verənimi sevən sevənə Gözəlim qəlbimlə bağlayam sənə Əziyyət verənimi sevən sevənə Yandırdın qəlbimi aman Ey qaşları kaman Məni dərdə salam ya Sənsiz yaşaya bilmərəm Ey sevgili canım Bu eşkimə inan Yandırdın kəlbimi aman Ey qaşları kaman Məni dərdə salam ya Sənsiz yaşaya bilmərəm Ey sevgili canım Bu eşkimə inan
Seni görmeyəndə tənadır halım İntizarda qoyma, gəl qazanalım Seni görmeyəndə fənadır halım İntizarda qoyma, gəl qazanalım Yandırdın qəlbimi ama Ey qaşları kaman Məni dərdə salan yar Sənsiz yaşaya bilmərəm Ey sevgili canım Bu eşkimə inan Yandırdın qəlbimi ama Ey qaşları kaman Məni dərdə salan yar Sənsiz yaşaya bilmərəm Ey sevgili canım Bu eşkimə inan Çox sağ ol, Nazim. Təşəkkür edirəm. Aranjman da gözəldir. Çox sağ ol, təşəkkür edirəm, minnətdar. Aysel də oxuyub, bunu başqa səbkidir, amma siz... Bu mahnı mənim uşaqlığıma təsadüf edir. Çoxdan kimi hazır edir. Bizim gözəl sənətkarımız da təsdiqləyər, musiqiçilər də təsdiqləyər. Bu mahnının ilk ifaçıları İslam Rızayev olub, Rübabə Muradov olub. Və bu mahnı mənim uşaqlığımın... Söz musiqi kimindir bu? Valla bu şur təsdifi kimi gedir dərslikdə. Bilirsiniz ki, qabaqları çox müğənnilər özləri yazırdılar, amma adlarını qeyd etmirlər. Məsəl üçün, Əbülfət Əliyevin bir mahnısı var, o məsəl üçün, Bayat Şiraz təsdifi kimi gedir dərsliklərdə. Ona görə də, valla, bəstəkarının kim olduğunu dəqiq deyə bilmərəm, amma o şur təsnifi kimi gedir dərsliyidə. Gözəl doxmuşsunuz, gözəl də aranjman. Bazim, maşallah sizi sağlam gördüm. Sot ki, ət insanı yaraşıqdır. Ətə qana gəlir. Ət insanı yaraşıqdır. Mən qulağıma gəlir. Ət insanı yaraşıqdır. Valla, arıladırlar, nə gündə olurlar, valla. Yox, o biraz onda problem var idi. Səhətlə bağlı artıq. Allah şəfasını versin, Allah can sağlığı versin. Artıq düzəlib şükürlər olsun. Artıq Nisa xanımın bir mahnısı var, deyir, uymadım heç nəyə, mən yenə qayıtdım. İndi də var o şeylər burmaq. Hansısa bir iş adamı o vaxtlar, ilk dəfə sən getmirsən onun tədbirlərinə, gecələrinə, sən oradan elə burublar, heç ruhu incimiyib. Olub elə bir şey? Harada pul var, orada paxıllıq var da. İlk dəfə sizi çağırıbmışlar. Sırf təzə-təzə... Siz getmişdiniz ora. Bəli, mən bir neçə ziyafətlərdə oldum, sonra eşitdim ki, məni çağırırlar, amma o çağırış mənə gəlib çatmır. Bəs qabalar kimlə... Məsəl üçün də... Yox, qabalar kimlə siz çağırdılar ora, sonradan siz... Zav. Məsəl üçün, qabaqları tutalım ki, sizə düşmək üçün sizin, yəqin, köməkçiniz var. Prodüserlərimiz var. Prodüserlər var ki, hansı ki, məsələn, cavablandırırlar. Onlar, aslan bizə lazımdır. Mən deyirəm köməkçilərim ki, aslanı xayiş eləm, zəyin vurun, deyin. Sən də hara getdin, telefonumu qoydu. Mən sonradan aslan da yoxa çıxır. O gəlir, məsələn, başqa bir adam, aslan, belə deyim də, o prodüserin yerinə. O, başqa bir adamı çağırır. Nəsə, o şübə belə oldu ki, əşi, Allah hamı ruhsun versin. O vaxtdan, bu vaxta gedə bilmişsiniz onun tədbirlərinə, həmin o iş adamdan? Yox, çağıran yox. Ya, siz çağırmırlar ki, gedmirəm də. Yəni ki, çağırsalar, nöşə gedmirəm. Neçə dəfə getdiniz, ən çox, neçə dəfə oldunuz? Harada bir 6-7 dəfə oldum. Qəşən pulla qayıtdınız? Olurdu, olurdu, yaxşı. Elə belə, yoxsa? Olurdu. Belə, yəni ki, məbləqlər yadımda deyil, amma ki... Pullar olub. Kifayət qədər olub, hə. Şükürlər olsun ki, yəni... Qabalar camaşır məlim, gedib bir şəhə o məclisə, sonra siz gedibsiniz, yoxsa?
Hamma gedirdi. Her yanına haberi var. Her yanına. Evveler Cavanşir müəllim gedib. Cavanşir müəllim. Maşallah. Bu burub, bunu da başkası burub. Döndü. Olxanı bildi, Vəçbakı bildi, ondan deyir. El olub. Çox maraqlı oldu. Boynuz alın da. Yok, Allah, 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 Allah. Mən indi belə deyim. İndi özü bilir kim gedir. Sen bilirsin, ha? Yok, deyamam. Heç kim heç kimi bura bilməz. Yəni ki, İntizarlı o isteyə bağlıdır. Hamı yaxşı bilir kimdir. Təbidir ki, büyünləri Göhər xanımı, kim istəyirsə Göhər xanımı tapılacaq. Sabah Gülbahar xanımı istəyirsə Gülbahar xanımı istəyirsə Gülbahar xanımı istəyirsə Gülbahar xanımı istəyirsə Gülbahar Dün ruzi var ama belə Mərdimazarda var axı. Ha, çok o da var. Dəllallar var arada, dəllallar. Bir dostum zəng edib deyir ki, Aslan, köçmüsən Qırğızstana buradan? Deyirəm, yox, nə olub ki, 5-6 gün getmişim. Deyir ki, Gəncədə ayın 4-ü toydu, səni axtarıblar. Orada muzikantlar deyib ki, Aslan, uşaq neçə vaxtı hara getdin, telefonu versən də. Telefon belə deyəndə Instagram var. Hamı Instagramdan kimi istəsə tapacaqdır. Gözəl bir xanım gəlir, xoş gəlib, səfa gətirib. Zahidə Günəş. Zahidə Günəş gəlir təbii ki. Xoş gəlib. Ömrüm sənə fədadır, mənim əzizim, ömrüm sənə fədadır.
Sağ olun Zahidə xanım, xoş gəlmisiniz. Gərək adama dəyər verən ola, düz deyir. Ağçiçəyimdən çiçəklər də sizin üçündür. Dəyər verənin yoxdur sənin? Siz kimi dostum dəyər verməsə yanınızda olmaram. Ay, sağ ol, gəlin əyləşin. Salam, Azim əlim. Canım, aslanım. Necəsiz, nə var, nə yox? Əyləşin. Siz necəsiz? Yaxşıyam, sağ olun, salamasılıqdır. Güllər də çox gözəldir. Nə vaxtı oxumusun? Çoxdan mahnısınız bu deyəsiniz? Yox, bu təzə mahnılarımdandır da, yenə. Yenə özün yazdırsan, özün bəstəliyirsən? Yox, arada. Ara sırada. O da yəqin qəlbinin səsidir. Ürəyiniz, yəni, hansı mövzuda istəyirsə də... Sən Zaurun baxışına bax, yəni. Sən Zaurun baxışına bax. Yox, mən Zahidə xanım çox istəyirəm. Mən də çox istəyirəm. Çünki ürkəkdir, ürkək. Biri var, gəlir belə. Yaxşı qızım. Yəni, sakitdir. Təşəkkür edirəm, Allah ümidi. Bir sözləyə qəlbinə toxunacaq. Yəni, gözü suluq qızdır. Mənə dəstək olan bu son illərdə mən bir ara çıxmırdım efirə, Zaur müəllimdir. Həlbət, mən çox demişəm efirlərdə və bunu unutmayacam da, heç vaxtı da, onu da bilmərəm. Çünki Allah baxır göydən. O kesinə və ağlamışdım, pis olmuşdum telefonda. Hə, çünki getdim, elə bir hamim fanatı var özünə görə, dinləyicisi var. Getdim bir... Bir toy var idi, yaşlı qadınlar, mən qucaqlı bir öptü ağladılar ki, Zaur deyir, Allah xoşbəxt eləsin, sən deyir, yox idin də, biz bilirik ki, ən çox Zaur səni çəkdi də, irəli. İnanın, o qədər mən də kövrəldim, ağlayaqla oxuyurdum belə ki, onların o sözlərini. Sonra da mən sizə zəng elədim ki, nə yaxşı ki varsınız, nə yaxşı ki. Mən eşitdim olaraq. Əlimdən tutduz. Görür xanım, bayaq deyəndə xumar dediniz, xumarı oxuyur. Xumarın bir stili onun səsi kimi alındı. Sevirsiniz Xumar Qədimovanı? Hə, mahnı janrı. Hə? Janrımız. Əlbəttə ki, o əgər dinləməsin, sevməsin, onda sən necə ürəyə sahib olarsan. Ürəyi var Xumar. Hərənin sevənlər var. Hərənin bir kumiri var da. Xumar istəməz ki. Və mən dinləyirəm. Bugünkü gündə də Xumar xanımın hansı mahnısı çıxır. Mütləq mən dinləyirəm. Təbii ki. İndi Gövhər xanımı dinləyək, eşidək. Gözəl bir qarmanda ifa təqdim etsin. Qoçəlini yaman xoşlayırsınız, ha? Tərəkəmə Qoçəli. Deyən də onu həmişə ifa eləmişəm də. Yox, ümumiyyətlə deyirəm, ümumiyyətlə deyirəm. Qoçəli ki, toyların yaraşığı deyirəm. Oynamışsınız Qoçəliyə? Mən yox, Qoçəli oynamamışam, onu kişilər oynayar da. Bax, xanımın ki nədir? Xanım ki, tərəkəmədir. Bu Gövhərə xanım nə gözəldir, kişilər oynayar. Kişi musiqisidir də? Nazirləmə, nazirləmə. Yox, mənki tərəkəmədir. Nazirləmə qəşəkdir, nazirləmə qəşəkdir. Mənki keçir, bir ucudan azdan. Heç keçmirdir, yenə də gözəlsiz. Yox, ümumiyyətlə, bu Nazlı xanım deyil. Bu Nazlı xanım deyil. Hər bir-iki dənə sənə kimi olsa, bəsimdir. Yox, da Naz xoşlanmışsınız. Bir tə Bu xanımın imici də mənim üçün çox maraqlıdır. Hər bir kəs də bilir ki, Gövhər Rızayeva deyəndə saçlar ya bir vaxt qara etmişdi. Amma mənə elə gəlir, ağ elə yaraş. Bir vaxt qara etmişdi saçlarınızı. O mənim hərdən görsən dəyişirəm. Deyirlər mənə ki, bir də görsən, böyle ucları qara olanda yaraşır sənə. Qara olanda, yalan deyirlər. Mən bahalı qadınlara oxşayıram da. Yalan deyirlər, qara lazım, elə belə yaxşı. Belə də bahalı qadınlara oxşuyursunuz. Çox sağ ol, gör, sənin gözündə deyim də. Ürəyin sənin ümumiyyətlə var, o böyük ürəyin, Gövhər xanım. Məndə paxıllıq yox. Sənət bahalı olsun, sənət. Allahın da, istəyirəm, hamısı için yaxşı olsun. Onu da hamı çox sevir də Gövhər xanım. Hamısı için yaxşı olsun, qurban olmalılar, ruzu verən Allahdır. Əlbəttə. İstəyirsən dağda olsun, istəyirsən aranda olayı, o ruzu ki gəlib sənə tapmalı, iş daşının arasında tapacaq. Düz deyirsən. O nə mərdəmazarlandı, nə qeyrisi ilə. Və bir vaxt deyirsən, qızım ayı oxuyacaq, nə oldu? Mən gətirəcəm, Allah qoysa. Yalandan da. Yox, yox, yox. Ucə qərarı almışam, Allah qoysa. İki dənə, bir dənə mahnı yazdırım, onu gətirəcəm. Və bir arada deyirsən, istəmirəm. Yox, bir arada istəmirəm, amma həvəsi var da. Demirəm, belə hər gün, posta hobi kimi. Qəşəng, uzun, elə o birisi də qəşəng, ikisi də qəşəng. Belə anası olanın qızları da qəşəng olar. Gəlsin, gözəl yufa.
FM dalgasında ilk dəfə 100.5 FM Fərdi Radio və Qazaki TV-nin ortaq giveaway-si super hədiyyələr wow. iPhone X soyuducu və televizor dinleyin, izleyin və qazanın. Deyirəm, insan var ki, dünyasını dəyişəndə heç yada düşən olmayacaq, yada salmayacaqlar. Amma Gövhər xanım, iz qoyub gedəcəksiniz. İnsan gərək birinci gözəl sənətkar olmaqdan başqa, istəyir hər bir sənətdə, insanlığı olsun. İnsanlığı olsun. Kisi bir yerdə olmur, ha? Hər adamda alınmır. Yox, Allah tərəfindən verilən bir, Allah tərəfindən verilən bir o şansdır, qismətdir ona verilir. Niyə dedin İnsanlıq ki, hər adamda gedəndə iyisi qalacaq? Görsən, deyirsən ki, gözəl sənətkar nə olsun, adamlığı ki, yoxdur. Çalış yaxşılıq elə yinə, rəhmət apar. Eşit, görürsən, nə deyir? Deyir nə, elə taparma. Çalış yaxşılıq elə. Mən neçə ildə yaxşılıq elə. Səndən demirəm, ümumiyyətlə deyirəm. Nə olur elə mən? Elə deyir. Ay, Zahur, sən bir onu bil, yinə ki, onsuz sənin buranın yaraşığı yoxdur ya. Düz deyirəm. Allahın da olsun, düz deyirəm. Düz deyir. O qədər ansamblımı çıxarıb başqasını qoyaram. Yox, yox, onun yerini verməz. Sözümüzə tutuşur. Hər bir insanın öz yeri var da. Düz deyirsən.
Həm hərdən birdən əsəbləşib. Həm də sən, məsəl üçün bu verilişin aparırsan, başqası olsa o ləzzət eləməz. Hərdən əsəbləşib çıxıb getmək istəyir. Amma saxlayıram, deyirəm, oyan. Xətirimi çox istəyir. Haradasa məclislərə gedir, tədbirlərə görə deyirlər ki, haq kim belə, haq kim elə, sabahsı gəlir, efir belə, efir elə. Amma özgə sıraq hiss eləmir. Doğrudan insan bütün gün efirdə öz dəyərini bilmirir. Valla, hə, elə şəxsə mən özüm də. Məsələn, o qədər efirdə olaram, çölə çıxanda insan öz dəyərini bilir, qiymətini bilir ki, gör nədir. Düzdür. Efirlərə buraxmırdılar, indi buraxırlar sən efirlərə, yenə yoxsa? Yenə o üşt məsələsində yəqin. Bilmirəm, yenə yoxsan efirdə? Yox, varam. İndi inan mənə ki, bərəkət haqqı, çox efirlərə də çıxmaq istəmirəm. Sən buradan söylə ki, sən Qırğızstanda deyilsən, sən Azərbaycandasın. Yox, Qırğızstanda, o Göhər xanımın sözü olmasın, onsuz da Allahdan böyük heç kim yoxdur. O deyir, yaxşı, məni aldatdılar, Allaha aldatmadılar axı. Mənim üzümə deyə bilmədilər, arxada dedilər. Amma Allah görür axı, o Allahdan qorxmayan insanlardır elə şey edənlər. Mənim də balam var, mənim də ailəm var, mənim əlimə baxan insanlar var. Və o Allahsız insan, mən olmayım, yəni başqa bir adam olsun, körəyə bahis olan adamlar körəksizdir ona görə. Körəyi bol olsaydı, o onun bunun körəyini kəsməzdi. Və salam, o körəksizdir ki, əl atır onun bunun körəyini. Bugün deyən... Məsələn, məni Zahur müəllim... Gözü acıdan. Efrə çağırandan, dəvət eləyəndən sonra, demək olar ki, iki gündən bir... Məclislərə çağırırlar. Məclisdən gedim, efrələrə dəvət alıram, amma... Yenə də seçim edirəm. Zahurun əli yüngüldür, dəmişim. Mən seçim edirəm. Zahur indi çox popülər insanlar indi seçim edir. Həddindən artıq. O vaxtda kimin qızını istəyirdim, bir həftə sonra ərə gedirdi. Onda gəl biz tərəfə də. Evliyəm daha. Nazim əlim. Yox, əliyi qoy başına. Nəsə, deyəcəyim yadımdan çıxartdım. Bugün söylədilər ki, zar qonaqlarınız kimdir, adlarını hamınızı söylədim. Sonra Nazim qardaşımızın adını deyəndə dedilər, o Amerikaya getməyib. Dedim, Elariz deyil, bu. Elariz gedib, Nazim buradadır. Əslində, vaxtında dediniz, neçə insanlar... O gedməliydi, də bir dəfə dedik ki, mən Amerikaya göçmüşəm. Amma səhv bilirlər. Nazim hara, Elariz hana. Elariz ilə mənə bəzən səhv salırlar, dəyişik salırlar. Bilməm, heç... Vizual da bir oxşarlığımız yoxdur. Yox, Nazim, sən bir dəfə dedin, oxşarlığımız ola bilər yalnız. Deyib bu da. Ya gəzməyə gedir, ya istirahatə. O vaxtı qardaş kanalların birində bir yeni il bayramı münasibəti ilə o aparıcı xanım belə strategiya qurdu ki, hər kəsə nəsə deyəcək, söyləyəcək, məsəl üçün, yeni ildə, məsəl üçün, arzu edirəm, filan. Və mənə də gətirdilər bir dənə kağız, gördüm ki, məndə də yazılıb ki, mən köçürəm Amerika və s. Hələyə bir dənə şey vermişdilər də, redaktor kağız. Mən də qayıtdım ki, hə, bəs mən də köçürəm Amerika, inşallah gələnləri mən ucaq Amerikada olacaq. Belə bir söz dedim, yəni ki, bu verilişin içindəki olan dramaturgiyə idi və bunu redaktor verdilər, mən də bunu dedim. Ona görə çoxları elə bildi ki, düz deyirsiniz ki, mən köçürəcəm, amma... Mən heç yerə köçmürəm, mən buradayam. Amma bəzi insanlar da... Bəzi insanlar elə bilirlər. Yaşaya biləcəyik. O deyək, gedənlər geri qayıdır. Elarizə kil qoymuş, kildən sonra qayıdacaq ki. Sən oraya aparacaqlar Qırğızstana, yoxsa bura? Yox, yox, mən burada. Sən valideynlərin oradadır. Mən bir torpaqsa da almışam burada özüm. Sən valideynlərin oradadır. Belə getsə dost tanışa, qohum əqrəb, heç kimə davranışa. Beton zat hər şey, baş daşı da hazır qoymuşum. Yox, deyir, valideynlərin oradadır. İlini gəlib xahiş edirəm, yazarsınız öləndə, o şey özüm yazam. Qulaq, sen atanın orada deyir, valideynlərin deyirəm. Buradadırlar. Buradadırlar, gətirmirsən. Hə, köçdülər bura. Doğrudan, neçə ildir? Bir ildir köçdülər. Ümumiyyətlə, orada heç kim qalmadı? Yox, qardaşım orada, dayılarım orada, xalam orada, rəhmətli xalam uşaqları, dayı uşaqları hamısı oradadır. Onlar öyrənə bilirlər. Gəlmişlər bura, valla, qardaşım bura gəldi, aeroportdan Razinə qədər 50 manata gətirdilər onu. Dedi ki, nə uzağa yaşıyorsan aeroportdan? Dedim, nə uzağa, pəncərədən görsən. Qardaş, hansısa bir xidmətə zəng elə? Bilməyib də, gəlib mənə də demədi. Elə bir turistən gəlirsən. Özü polis işçisidir orada, Astanada, paytaxtda, Qazaxtan. Da işi yaxşıdır, gəlmə. Dedi, nə uzaq yaşıyırsan, deyir aeroport. Dur, aeroport pəncərədən görünür. Dur, oxu, gözəl bir mahnı təqdim edin. Mikrofonu verək. Mikrofonu verin. Nə oxuyacaqsan? Dalirik oxuma. Mən istəyirəm, deyəm ki, bu indi gələn papuri, Seyga Süstə mahnılardan da, amma, yəni, belə deyək, Lordin Ləzə yeyilməmiş mahnılardan da. Aydağlar maralı gəl gəzmə aralı dərdindən olubdu ürəyim yaralı Aydağlar maralı gəl gəzmə aralı dərdindən olubdu ürəyim yaralı
Baş sponsorumuz təbii ki, Metak şirkətidir. O Metak şirkətidir ki, 20 ildir keyfiyyətlə xalqımızın rəğbətini qazanmışdır. Kompozit boruları, qırılmayan kanalizasiya boruları, istilik sistemləri boruları, su sistemləri. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün olan kompozit, qırılmayan kanalizasiya borularının ilk və ən böyük istehsalçısıdır. Şirkət istehsal etdiyi bütün məhsullar əli zəmanət verir. Angilor, sprey və tablet. Boğaz ağrıları, boğazda qızartı, şişkinlik, angina, farangi, tonzilit kimi xəstəliklərinin tamamilə tez bir zamanda müalicə olunmaq istəyirsinizsə, Angilor spreyi, Angilor sorma tabletlərinə istifadə edin. Angilor spreyi, Angilor sorma tabletləri artıq 10 ildir ki, Azərbaycan boğaz xəstəliklərinə qarşı istifadə olunan seçilmiş preparatdır. Angilor ağrının iltihabı aradan qaldırır və antibakterial təsir göstərir. Angilor tam təhlükəsi olduğu üçün uşaqlar da istifadə edə bilər. Angilor boğaz ağrısını kökündən kəsir. Evroluxa təşəkkürümüzü bildirək. Və 18 aylıq hissə isə ödəmə şərti ilə xidmətinizdədir. Ayda cəmi 28 manat ödəməklə 82 ekran smart televizor, 40 manata paltar yuyan, 44 manata qab yuyan, 42 manata kondisioner, 60 manata soyuducu cəlb edəcəksiniz. Bu fürsətdən heç də uzağa getməyin, bu fürsəti qaçırmayın. Evroluks Əhməd Rəcəbli filialına müraciət edin. Təşəkkürümüzü Qaracaya bildirək. Cehiz almaq istəyənlər tələssin, Qaracaya gəlsin. Çexiya istehsalı 7 parça şirniyyat qabı ayda cəmi 7 manat 90 qəpik, 7 parça qazan dəstə ayda cəmi 9 manat 90 qəpik, 60 parça yemək dəstə ayda 33 manat ödəmək ilə əldə edə bilərsiniz. Karella boyalarına təşəkkürümüzü bildirək. Karella boyaları məhsullarını plastik qablarla sizə pul qazandıracaq. Belə ki, gətirib dükanımıza Karella boyalarının 10 kiloqramlıq qapağını 50 qəpiyə, 25 kiloqramlıq qapağı isə 1 manat dəyərində sizə pul mükafatı verəcəyik. Karella ilə keyfiyyəti fərqini hiss edəcəksiniz, həm də qazanacaqsınız. Keyfiyyətimiz fərqimizdir. Təşəkkürlər Qızılquyu limonatlarına. Ləzzəti ilə zövqünüzü, görünüşü ilə, süfrənizi, saflığı ilə sağlamlığınızı qoruyan Qızılquyu limonadları və çeşmə mineral suları. Qızılquyu çeşmə Şahdağdan gələn ləzzət. Şahdağın ətəklərinə axan bulaqlardan, termosçənlərlə zavoda gətirilən su laborator analizdən keçib, biokimyəvi təmizlənərək istehsalata göndərilir. Oyal məktəb ləvazimatlarına təşəkkürümüzü bildirək. Sevə-sevə istifadə edilən Oyal məktəb ləvazimatları uşaqların sevimlisidir. Oyal məktəb larusudur. Oyalın hər bir məktəb ləvazimatı çox keyfiyyətlidir. Bespif ocaq səslərinə də şəkürlər. Markasının ən sevilən məhsullarından biri ocaq səsləridir. Bu, məhsul dadına və keyfiyyətinə görə hər kəsin rəğbətini qazanıb. Ocaq səslərini dadmayanlar məsləhət görülür ki, bütün marketlərdə satışda da ala bilərsiniz, dadına baxa bilərsiniz. Gözəldir və uşaqlarınız üçün də alın. Ocaq dadın ləzzətini alın. Baku Medical Plaza Sonsuluq Mərkəzinə təşəkkürlər. Evli cütlüklərin valideynlərinin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illərlə çata bilmirlər. Övlad həsrəti ailələrin daxil olmaqla bir çox sosial problemlərə səbəb olur. Dünya sonsuluğuna son qoymaqdan ötürü artıq kimin azeyinə Baku Medical Plaza Sonsuluq Mərkəzində evlada sahib olacaqsınız. Kontaktoma təşəkkürümüzü bildirək. Kontaktom mağazalar şəbəkəsi gözlənilən axşam bazar kampaniyası yenidən sizlərə təqdim edir. Artıq 4 gün 14, 15, 16 və ya 17 iyun tarixlərində saat 10:00-dan 22:00-dək bir filialda deyil, eyni anda iki filialda Xalqlar Dostluğu və Ayna Sultanov filiallarında keçiriləcək rahat, yumşaq, dözümlü mebellərə sahib ola biləcəksiniz. Kontaktom hədsiz imkanlar. Təşəkkürümüzü Binə Çörək Zavoduna bildirək. Artıq hər dəfə bu cürə çörəkləri bizə gətirirlər, biz də tamaşaçılara veririk, gələn qonaqlara veririk. Deməli, burada maya çox az vurulur, bu çörək bir həftədə qalsa xərəb olmur. Süfrəmizin bərəkəti, damağımızın ləzzəti, Binə Çörək Zavodu. Və onu da söyləyim ki, Binə Çörək Zavodu çörəklərin alın və ləzzətin dadına baxın. Burada un məmulatları steriliz şəraitdə bütün gigiyenik normalara riayət olunaraq insan əli toxunmadan tam avtomatlaşdırılmış müasir avadanlıqla istehsal olunur. Binə Çörək Zavodundan yoxdur ki, yox. Amma marketlərdə satışdadır. Evrohoma təşəkkürümüz tikinti materialları bazarıdır. Axtardığınız ünvan, santexnika, keramika məhsulları, dam örtükləri, taxta məhsulları. Mən orada gördüm hər şeyi. Deməli, Çermet körpüsünü düşən kimi yolun sağında yerləşir. Evə nə lazımdır? Bütün bunların hamısı topdan pərakəndə. Elə birbaşa gəlin Evrohoma. Dərnəgül şosesi, Evrohom mağazasında, bazarında sizin yolunuzu gözləyirik. Tikintiyə nə lazımsa, bütün bunların hamısı Evrohomda. Hara tapmışam bunları belə? Bunları mən Qazaxıstanda, Qırğızstanda mənim bir müəlliməm olub, düz indi biraz inciyib mənlə, indi də Qazaxıstanda yaşayır. Gəncədən idi, gözəl ifaçı idi, arxiv idi da bu insan, Gülbahar xanım, Məmmədova. Niyə incitmirsən? Yəqin buna görə pul istəyib, səndən verməmsən. Ayda,
Daha sənin sözün. El arasında mənə uysi zaur deyirlər, yəqin. Niyə vermədin camata pul? Bilirsiniz, yox, pul... Davuşa deməyəcəm nəyə görə inciyib, amma yəni düzgün başa düşmədik bir-birimizi. Necə? Düzgün başa düşmədik bir-birimizi olmaq. Nə məsələsiydi, yəni mahnıya görə? Mahnıya görə. Ədvəs salam, dəvən bilirəm. Yox, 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 mahnı... Yox, yox, minus demişdi, mən də minus doğrudan da bu yox idi mən demiyoruz. Mən Özbəkistanda yazıram, səsimi buradan göndərirəm, orada montaj edirlər, göndərirlər. İnanın mənə, 5-6 il söhbəti olar, mənə Parniz, Baku, Kıvın, mən zəng eləmişlər ki, bulaq suyu dağ havasını minusunu verirlər bizə. Valla yoxdur, yox idi. Çoxlarını oxuyuram və minusları saxlamıram. İndən sonra oca saxlayıram, lazımdır. Amma saxlamırdım. Minuslar var Çingizdə. Deyir və vermir. İndi maşallah proqramlar var, səsini götür. Çıxardır, səsini çıxardır. Gül kimi proqramlar var, yazma, get, oxu. O, səndə incəlik yoxdur ümumiyyətlə? Nə barədə? İncəlik. Kişi köbut olar deyirlər, ha? İndi baxır, harada da uşaqla köbut olmaz, yeri var, hər şey. Xanımla köbut olmaz. Kifirə gedəndə o xanımın qolunu niyə sındırmısan? Türkiyəyə gedəndə, hə. Niyə? Böyük sənətkardır. Niyə sındırmısan xanımla? Valla sındırmadım, mən ərk elədim, gecikirdik. Flora Kərimovanın. Flora xanımın, hə. Çəkib yazıq xanımın. Ha, valla. Yox, yox, indi boynuma qoşu mən sırrım. Mən gecikirdim, biz İstanbula gəldik, İstanbuldan İzmirdə konsertimiz olmalıdır. Danışır qulaq az. Mən dedim ki, Flora xanım, bu nədir giymişsən ayət? Diktaban giymişdi. Dedim ki, mən müğayənəyəm. Dedim ki, səhnəyə çıxırsan ki, bu samolyota gedirir. Nəysə, söhbət Bakıda oldu. Sonra gəldi, samolyotdan önəndə, mən dedim ki, tez, dedi, eynək, nə gözəl eynək. Mən də güya ərk eləyirdim də. Dedim ki, tələsirik, gecikirik, tez gəl, tez gəl, belə dartdım. Flora xanım yıxıldı, qolsundu. Qul ısındı, düzdür. Mən tarixdə bəlkə onunla qalacam. Mahnım da qalmasın, deyirsən, Göhər xanım. Əsəbi konsertdə sənə bir mahnı oxuyub. Nə oxuyub, Flora xanım? Qaş olan yerdə vurun. Nə mahnı oxudu? Mahnını oxudu, deyir ki, dedi, min nəfərə bir dərd olsa, baxmırdım, həmən də unutmur. Hökmən gəlib tapar məni, yer üzündə bir it varsa məni göstərdi. Gəlib tapıb qapar məni. Dedim, çox sağ ol, o da qəbuldu, dedim, o da qəbuldu Flora xanımla. Nə olur, yolda olur, nə olur, yəni, səyahətdə olur. Biz də gedirik, hər ümumiyyətlə yayda müğənlərimizi də başımıza alıb gözəl bir səyahət təşkil edirik. Gəlsin Nazim əlimdən də gözəl bir ifa.
FM dalgasında ilk dəfə 100.5 FM Fərdi Radio və Xəzərki TV-nin ortaq giveaway layihəsi. Super hədiyyələr. Wow. iPhone X, soyuducu və televizor. Dinleyin, izleyin və qazanın. Bu Brilliant xanımın repertuarındandır. Hmm. Ona görə də bunu həm də qızımın adı Pərvanə. Həm də qarmon çalan Hüseyn və Pərvanə rəqsi var rəqsini, orada. Ay sağ ol. Ona görə Hüseyn də Bakılı. Nazim neçə uşağınız var sizə? İki övladım var, bir nəvəm var. Maşallah. Allah saxlasın. Qız nəvəsi? Bəli, bəli. Bir oğlunuz, bir qızınız var. Bəli. Oğlunuzun neçə yaşı? Oğlumun 26 yaşı var. Maşallah. Qızımın 27 yaşı var. Özünü yaşını zor. Maşallah. Sözünü yaşlı oxşamır. Valla. Yaşınız neçə oldu? Mənə bəzən deyirlər ki... İzlədəcək yaşı, akşin kimi. Bəzən deyirlər ki, sən... neçə yaşında evlənmişsən? Deyirəm ki, yuxudan duran kimi. Doğru, tez evlənmişsiniz? Tez evləndiriblər. 21 yaşında evləndiriblər məni. Ona görə də bir günləri indi o bəhrəsini gördüm. 48-49 yaşı olar, ha? Ha, 50 yaşım var. Rovun 50. 50, bəli. 50 yaşım var. Maşallah. Yübləyiniz ki, oldu yoxsa yox? Oldu. Keçən illəri mən Heydər Əliyev sarayında yübləy konsertimi elədim. Ha. Dediniz 50 yaşım tamam oldu. Bəli, bəli, bəli. Yübləy konsertimi idi. Heç vermək olmaz 50. Ha. Səməd müəllim də yaxşı qalıb. 70 yaşı var kişinin. Oy. Ha, vallahi. Səməd hətta 71-ə bəli girib deyəsiniz. Oh. Ha. 75. Neçə? Ay, yaxşı, yaxşı görək. 70. Ha, Səməd. 75 hətta. Bəli, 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 bəli. Nə danışır? Səməd Səmədov. Ha, mən 70 bilirdim. Səməd Səmədov ümumiyyətlə idmançı olub, idmançı olub zamanında. Nə üzrə? Boksla məşğul olub, səhv eləmirəmsə. Və o idmanın belə deyim də fəsadlarıdır ki, onu bax belə yaşadır. Yəni yox, vallahi elə idmançılar tanıram ki, o Allahın Allah necə vallahi yazsın. Sortdan şey. Sorda, aysa, paroda deyilir, İraq insandan paroda. Hə, sorddan şey, çox şey. Sor, Türkan sortudur. Zirə, zirə. Zirəlidir, Səbət məli. Yox. Deyil, sportu ondandır. O, əslində, o da Türkmənistandandır. Əsli haraldır. Türkmənistandan gəlib, Aşqabaddan, o da Orta Asiyadan gəlib. Səmət, Səmət, maraqlıb siz nədir? Aşqabadda o vaxtı zəlzəli olanda, onlar köçüblər Şamaxıya. Şamaxıda zəlzəli olanda köçüblər Bakıya. Sən Allah, köçəndə bizə deyilən, biz də köçək ondan. Köçə-köçə. Həmişə zarafat edirəm Səmət müəllimə, deyirəm ki, Səmət müəllimə. Allah göstərməsin. Burada zəlzələ olsa hara gözəcəksin? Bu sonuncu zəlzələ. Gəlin siz də bir gözəl mahnı oxuyun. Sahidə xanım, növbəti ifa. Çox sağ olun. Sahidənin də mahnıları yadına. Yadına çıxdı. Seninleyen ben bir ömür. Bu sevginin adını
sevgi diyen de sen düşürsen ya da senden bir başkası yalan dünyada. Sevgi diyen de sen düşürsen ya da senden bir başkası yalan dünyada. Gör ne güzel senle sevip sevilmek. Bir ömrün varlığını senle bölmek. Gör ne güzel senle sevip sevilmek. Bir ömrün varlığını senle bölmek. Bu sevginin adını koyak olsun ömür. Ele sevek deliler tek dolsun ömür. Nağıllar efsaneler danışsın hamı. Yana yana eşk yaşayak biz bir ömür. Sensiz haram bu dünyada mene her bir an. Ölene dek seninleyem ben bir ömür. Bu sevginin adını koyak olsun ömür. Ölene dek seninleyem ben bir ömür. Ele sevek deliler tek olsun ömür. Bu sevginin adını koyak olsun ömür. Çox sağ olun Zahidə xanım. Siz sağ olun. Və təşəkkürümüzü burada yerdə bildirək Metak şirkətinə. Metak şirkəti baş sponsorumuzdur. Neçə illərdir bizə sponsorluq edir və bu havadarlığa görə təşəkkürlər. Metak 20 ildir fəaliyyət göstərir. Keyfiyyətlə xalqımızın rəğbətini qazanan Metak klassik boruları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstanda bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsulları 50 ilə zəmanət verir. Angular spreyi və tableti, boğaz ağrılara, boğazlarda qızartı, şişkinlik, angina, faringit, tonzilit kimi xəstəliklərin tamamilə tez bir zamanda müalicə olunmasına kömək edir. Angular spreyi, Angular sorma tabletlərindən istifadə edin. Angular spreyləri, Angular sorma tabletləri artıq 10 ildir ki, Azərbaycanda boğaz xəstəliklərinə qarşı istifadə olunan ilk seçim preparatıdır. Apteklərdən soruşun. Yevroleksə təşəkkürümüzü bildiririk. Və 18 aylıq hissə isə ödəmə şərti ilə xidmətinizdədir. Ayda cəmi 28 manat ödəməklə 82 ekran smart televizor, 40 manata paltar yuyan, 44 manata qab yuyan, 42 manata kondisioner, 60 manata soyuducu cəlb edəcəksiniz. Bu fürsətdən heç də uzağa getməyin, bu fürsəti qaçırmayın. Yevroleks Əhməd Rəcəbli filialına müraciət edin. Təşəkkürümüzü Qaracaya bildirək. Qaraca paylaşacağımız çox şey var. Cehiz almaq istəyənlər tələsin Qaraca mağazasına. Belə ki, Çex SSL 7 parça şirniyyat qabı ayda cəmi 7 manat 90 qəpik, 7 parça qazan dəstə ayda cəmi 9 manat 90 qəpik, 60 parça yemək dəstə ayda cəmi 33 manat ödəməklə əldə edə bilərsiniz. Karela boyaları keyfiyyətimiz fərqimizdir. Karela boyaları öz məhsullarına görə yeni kampaniyaya start verdi. Belə ki, istədiyiniz emulsiyaların qapaqlarını atmayın, gətirib dükkanlara təhvil verin, yerindəcə pulunuz olacaq. Hər 10 kiloqramlıq qapaq 50 qəpik, hər 25 kiloqramlıq qapaq isə 1 manat dəyərində. Keyfiyyətimiz fərqimizdir Karela boyalarının. Təbii ki, bu cürə insanlara pul qazandırmağını görəcəksiniz. Təşəkkürümüzü bildirək Qızıl Quyu limonatlarına. Ləzəti ilə zövqünüzü, görünüşü ilə süfrənizi, saflığı ilə sağlamlığınızı qoruyan Qızıl Quyu limonatları və Çeşmə mineral suları. Şah dağın ətəklərindən, axan bulaqlardan, termos çənlərdə zavoda gətirilən su laborator analizdən keçib biokimyəvi təmizlənərək istehsalata ötürülür. Bol çeşiddə Qızıl Quyu limonatları ənənəvi gürcü resepti və texnologiyasına uyğun təbii şəkər və aromatizatorlardan hazırlanır. 7.1 pH və zəngin mineral tərkibli çeşmə suları sağlamlığınızı qoruyur. Təşəkkürümüzü oyala bildirək. Məktəb ləvazimatlarıdır. Uşaqların sevə-sevə istifadə etdiyi. Bu il dərs mövsümü başlayan kimi uşaqlar sevə-sevə bu cürədə məktəb ləvazimatlarını istifadə etmişdir, almışdır. Və yeni dərs mövsümü artıq sentyabr ayı olan kimi yenə də uşaqlar sevə-sevə oyal məktəb ləvazimatlarını alacaqlar. Oyal məktəblər usudur. Bez, bif, ocaq səslərinə və ümumiyyətlə bez, bif, ətət məhsullarına təşəkkürlər.
Best Beef Ət Ət Məhsulları müəssisəsi 2001-ci ildən etibarən fəaliyyətdədir. Beynəlxalq və qida təhlükəsizlik sertifikatına malikdir. Standartlara uyğun reseptorlar əsasında Best Beef MT nişanı ilə əla növ bişmiş, bişirilmiş, hissə verilmiş, yarım hissə verilmiş məhsullar təqdim edir. 150-yə yaxın çeşiddə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates, ət məmulatları, sosiska və sardelkalar istehsal edir. Təşəkkürümüzü Baku Medical Plaza Sonsuzluq Mərkəzinə bildirək. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem süni mayalanma milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Kontaktoma təşəkkürümüzü bildirək. Kontaktom mağazalar şəbəkəsi gözlənilən axşam bazar kampaniyası yenidən sizlərə təqdim edir. Artıq 4 gün 14, 15, 16 və ya 17 iyun tarixlərində saat 10 00-dan 22:00-ədək bir filialda deyil, eyni anda iki filialda Xalqlar Dostluğu və Ayna Sultanov filiallarında keçiriləcək. Rahat, yumşaq, dözümlü mebellərə sahib ola biləcəksiniz. Kontaktom, hədsiz imkanlar. Təşəkkürümüzü Binə Çörək Zavoduna bildirək. Binə Çörək Zavodunun çörəkləri çox gözəldir. Maya az vurulub, mədədə problem olmur. Tərkibində elə şeylər var ki, o yəni insan orqanizmə çox xeyirlidir. Ona görə də bilin nə hansı çörəyi alırsınız. Çoxu deyir ki, qara çörək, o qara çörəyin içində nələr vurulur? Allah yəni o kofe vururlar, nə bilim, nə vururlar, qara rəng verəmək. Amma bu çörəklər təbii çörəklərdir. Çox keyfiyyətli çörəklərdir və bəyan edim ki, burada un məmulatları sterili şəraitdə bütün gigiyenik normalara riayət olunaraq insan əli toxunmadan tam avtomatlaşdırılmış müasir avadanlıqla istehsal olunur. Binə Çörək Zavodunun çörəklərini alın, ləzzətinin dadına baxın. Və mən evə artıq dünəndən apardım və evdəkilər çox bəyəndi Binə Çörək Zavodunun çörəyini. Evrahoma təşəkkürlər. Hörmətli tamaşaçılar, hal-hazırda mən Evrahom Kinti Materialları bazarındayam. Bazarımız yerləşir Çermet Körpüsündən bu tərəfə, yolun sağında. Hər birinizi gözləyirik bu bazarda. Evrahomda, bu bazarda digər bir mağaza ilə sizi tanış etdirmək istəyirəm. Korona, kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə, kredit, zaminsiz, arayışsız, toptan və pərakəndə satış mərkəzi. Burada silik sistemləri var. Hər növ, müxtəlif dizaynda bu cürə kafel və metlaqları toptan və pərakəndə Evrahom bazarından ala bilərsiniz. Rusiya, Belarusiya, Ukrayna istehsalı hər zövqə, hər ölçüyə uyğun taxta qaplar. Geyimə görə Elatus Moda evinə təşəkkürümüzü bildirək. Emin bəyin rəhbəri altında gözəl bir moda evi. Neçə illərdir fəaliyyət göstərir və biz də oradan dəfələrlərdir və gözəl kostyumlar alıb geyinirik. Binə Ticarət Mərkəzinin girişində, ikinci sıranın girişində İstanbul Butik mağazasını görmüşsünüz. Ayaqqabılar hər dəfə oradan alınır və gözəl ayaqqabılardır və sizə də məsləhət görərdim. Bu cürə keyfiyyətli ayaqqabıları alın, geyinin, Türkiyə və İtaliya brendini. Bu cürə 30% endirimdən yararlana bilərsiniz. Gəlin Binə Ticarət Mərkəzinə və İstanbul Butikə. Ən gözəl ayaqqabılar buradadır. Azərbaycanda bəylər üçün belə bir mağaza tək Neftçilər dairəsi ətrafında açıldı. Böyüklükdə bu mağaza sırf bəylər üçündür. Gəlin, çox hörmətli bəylər, bütün belə deyək, mövsümdə yeni-yeni mövsümlə əlaqədar olaraq geyimlərimiz gəlir. Mən yazda getmişdim bu cürə gödəkçilərə, indi yay geyimləri də gəlib 30% endirimdən yararlana bilərsiniz. Təşəkkürlər hər birinizə. Thank you.
Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.